Hər vaxtınız xeyir olsun dostlar, masterclass verilişinin izləyiciləri. Bugünlərin bir, necə deyərlər, gündəmdə olan, hər gün qalmaqallarla yaşanan Hyundai 2-4 mühərriklərinə, yəni Hyundai Kia 2-4 mühərriklərinə bağlı danışacağım sizə. Sürücünün başına gələn əhvalatı sizə mən nağıl eləyəcəm. Deməli, bilirik ki, bu mühərriklər daimi dağılır, yəni zəifdir, ömrü azdır, yüksək sürəti sevmir, pis uslanı sevmir, pis qulluğu sevmir, yağı dəqiq olmalıdır, yağ filtri orijinal olmalıdır, yəni dəqiq olmalıdır. Yəni bunu baxmayaraq, bunu dəfələrlə görmüşük ki, sürücülərdən bunun hamısına vaxtı-vaxtında nəzarət edən və qulluq edən adamlarda da hətta bu mühərrik dağılır. Yəni bu mühərrik yüksək sürəti sevmir. Bu mühərrik 1 saat 150-160 qovulduqda bu mühərrik sıradan çıxa bilir. Niyə? Bu mühərrikin val sistemi, qladış sistemi, içliyi zəifdir. Ümumiyyətlə, mən belə deyim ki, çox keyfiyyətsiz mühərrikdir. Mən sizə bir şey deyim, bu biraz əvvəl ölkədə bayram oldu, Qurban Bayramı ilə əlaqədar. Bütün çox insanlar regionlara üst tutdu, istirahətə. Həmin o ərəfələrdə, o 4-5 gün istirahət günündə bura bir, yəni tək mənim sevimdə gəlməsi 6-7 dənə Hyundai gəldi. Hamısı yolda qalmış, Kia və Hyundai. Hal-hazırda da 2 dənəsi burada dayanıbdır və mühərrikləri üzərində yoxdur, çıxıbdır mühərrikləri. İndi bunun birinin acınacaqlı vəziyyətindən danışaq. Bu mühərrik dağılıb, yəni bu o deyil artıq, bu mühərrik dəyişildi, yığılmağa yaramadı. Bu mühərrik dağılır, mühərriki sökürlər, yenidən bərpa edirlər və bilirsiniz ki, bunu hamı təhsilləndirir, bu yağ nasosunu, bu başı bəlalı yağ nasosunu. Bunu götürüb dəyişirlər. Bunun öz üzərindən çıxan yağ nasosu budur. Bunu götürüb dəyişirlər, deməli, təzəsini qoyurlar. Yığılanda, yəni yığılanda götürüb təzə nasosla yığırlar bunu və mühərrik bir müddət sonra yenə dağılır. Yenə sıradan çıxır. Gəlir ustanın yanına, usta deyir ki, yəqin bizim bağlıdır. Bu nasos da bilirsiniz ki, 1500 manat civarındadır. Təxminən belə 1500 manat, 50 manatdır verən sizin qiyməti. Sonra usta təklif eləyir ki, yəni bu nasos yəqin ki, defekt çıxır. Yenə bunun problem nasosundadır. Biz buna onda götürək, 2 mühərrikin nasosunu qoyaq. Yəni ki, baxın, belə balans valsız, sadə 2 mühərrikin nasosunu. Bu da qətiyyən düzgün deyil bunu oraya yerləşdirmək, amma təəssüf olsun ki, bunu yerləşdiriblər ora. Bunun üçün də orada xüsusi bir dəyişiklik olmalıdır. Və bunu yerləşdirdikdən sonra bir müddət avtomobil idarə olunandan sonra məhz adam yığışır ailəsi ilə, çıxır Qurban Bayramı gedir qeyd etməyə, bu yolda yenə mühərrik dağılır və avtomobil evakuatorda gəlir bura. İndi biz bunu açmışıq, artıq bu mühərrik üçüncü dəfə də açılır. Biliriz ki, bu mühərriklərdə də val sistemində, yəni remontlu bir neçə dəfə orada yer yoxdur deyənə, artıq bunun valı, sonra da gördük ki, blokun özündə mərkəzdən qaçma var. Biz məcbur olduq, mühərrik yığılmağa yaramadığına görə biz mühərriki dəyişdik, yəni başqa mühərrik. İndi bu başqa mühərrikdir, gəlib açıb səhərsi bunu yoxlanılacaq. Yəni baxın, dostlar, bunun öz nasosu ilə bu mühərrik dağıldı. Yeni nasos qoyduq, orijinal, çox həddindən artıq baha qiymətə mühərrik dağıldı. 2 mühərriki nasosun dedilər, bunu qoydular, yenə mühərrik dağıldı. Yəni, indi qalan sualların cavabını siz özünüz tapın. Bu mühərrik niyə dağılır?